Azərbaycanda sentyabrın 20-si Xankəndi, Xocalı, Xocavənd və Ağdərə şəhərləri günü kimi təsis olunub. RTV xəbəri verir ki, bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Mədəniyyət Nazirliyinə Azərbaycan Prezidentinin adiyyəti xüsusi nümayəndəlikləri ilə birlikdə bu sərəncamdan irəli gələn məsələlərin həlli üçün zəruri tədbirlərin görülməsi tapşırılıb. Qeyd edək ki, Ermənistan hərbi təcavüzü nəticəsində 30 ilə yaxın işğal altında qalmış əzəli tarixi torpaqlarımız 44 günlük vətən müharibəsində hərbi siyasi yolla işğaldan azad olunub və şanlı zəfərə aparan hər bir gün Azərbaycan tarixinə qızıl hərflərlə yazılıb. Azərbaycanda hər il 26 avqust Laçın şəhəri günü, 4 oktyabr Cəbrayıl şəhəri günü, 17 oktyabr Füzuli şəhəri günü, 20 oktyabr Zəngilan şəhəri günü, 25 oktyabr Qubadlı şəhəri günü, 8 noyabr Şuşa şəhəri günü, 20 noyabr Ağdam şəhəri günü, 25 noyabr Kəlbəcər şəhəri günü kimi təntənəli şəkildə qeyd olunur.